Tovuzda isə avtomobil dərəyə yuvarlanıb, baba və nəvəsi ölüb. Hadisə rayonun Tovuz Çoban Sığnaq avtomobil yolunun nahamar olan dağlıq hissəsində baş verib. Kənd sakini Ramiz Həsənov idarə etdiyi Niva markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirərək hündürlükdən dərəyə aşıb. Nəticədə sürücü Ramiz Həsənov və nəvəsi 15 yaşlı Cavidan Həsənli aldığı xəsarətlərdən hadisə yerində ölüblər. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır.